İnkişaf etmiş ölkələrdə istehlakçılar indi robotlardan geniş istifadə edirlər. Biz də bundan istifadə etməliyik. Bir sözlə, ən müasir texnologiyalar, ən son model texnika Azərbaycana gətirilməlidir. Biz güclü bir qurum yaratmalıyıq. İlk növbədə onun başlıca vəzifəsi əraziləri minalardan təmizləmək olmalıdır. Redaktor.az xəbər verir ki, bu sözləri Prezident İlham Əliyev, Vüqar Süleymanov və Azərbaycan Respublikasının Mina Təmizləmə Agentliyinin idarə heyətinin sədri vəzifəsinə təyin olunması ilə əlaqədar video formatda qəbul edən zaman deyib. Bizim Dövlət Mina Təmizləmə Agentliyimiz üzrə ölkə daxilində bütün işləri başa çatdırandan sonra bu təcrübədən də istifadə edərək xarici ölkələrdə fəaliyyət göstərə podratçı kimi işləyə bilər. Beynəlxalq təşkilatlar tərəfindən də bu bizim agentliyin xidmətindən istifadə oluna bilər. Bax, strategiyanı belə qurun. Yəni, bu agentliyin gələcək fəaliyyəti üçün uzun müddətli strategiya olmalıdır. Ancaq qısa müddətli və orta müddətli strategiya torpaqların minalardan təmizlənməsidir ki, bərpa işləri başlansın və vətəndaşlar tezliklə öz doğma torpaqlarına qayıda bilsinlər. Ağdamda yerləşən Türkiyə-Rusiya Birgə Monitoring Mərkəzinin şəxsi heyəti Ateşkəsə və Dağlıq Qarabağ münaqişəsi bölgəsindəki hərbi əməliyyatların dayandırılmasına nəzarət vəzifələrini yerinə yetirməyə davam edir. Redaktor.az xəbər verir ki, bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, Rusiya sülh məramlılar Forpost və Orlan 10 pilotsuz uçuş aparatlarından istifadə edərək Ateşkəs rejimini müşahidə edirlər. Birgə mərkəzin hərbi qulluqçuları davamlı olaraq pilotsuz uçuş aparatlarından idarə etmə mərkəzinə görüntülər alır, burada hərbi texnika, personalın bütün hərəkətləri təhlil edilir və tərəflərin təmas xəttini keçməsinin bütün faktları qeyd olunur, nazirlikdən bildirilib. Xalq artisti Röyə Ayxan koronavirus infeksiyasına qarşı peyvənd olunub. Yeni Sabah.az-ın məlumatına görə müğənni bu barədə özü sosial şəbəkədəki səhifəsində bildirib. Bugün könüllü olaraq peyvənd olundum. Düzü mən belə gözləmirdim. Heç bir əlavə təsiri olmadı, özümü çox yaxşı hiss edirəm. Bir də 21 gün sonra ikinci doza vurulacaq. Bu virus bəlasından xilas olmaq üçün vaksin vurdurmağı məsləhət görürəm. Qorxmayın, hər şey yaxşı olacaq. Allah köməyiniz olsun. İşğaldan azad edilən Şuşa şəhərindəki İsa bulağına yeni yol çəkiləcək. Milli Nöqtaz xəbər verir ki, bu barədə trendə Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin mətbuat xidmətinin rəhbəri Anar Nəcəfli deyib. O bildirib ki, həmin yol uzunluğu təxminən 101 km olan Füzuli Şuşa Avtomobil Yolunun tikintisi layihəsinin çərçivəsində həyata keçiriləcək. Yeni tras üzrə hazırlanan layihəyə Şuşanın məşhur İsa bulağınədək əlavə 2 kilometrli ikinci texniki dərəcəli yolun inşa edilməsi də daxil edilib. İki hərəkət zolaqlı olacaq İsa bulağı yolu başlanğıcını yeni Füzuli Şuşa avtomobil yolunun təqribən 82. kilometrindən götürəcək və Laçın Şuşa Xankəndi avtomobil yolu uzunluğu 9 metr olan tünel vasitəsilə keçməli inşa ediləcək. Müslümov Səlim Yanvaroğlunun Azərbaycan Respublikasının Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri vəzifəsində işlədiyi müddətdə Nazirliyin fəaliyyət istiqamətləri üzrə əlillərin və sağlamlıq imkanları məhdud uşaqların reabilitasiyası və sosial müdafiəsinin təşkil edilməsi işə götürənlərin əmək, məşğulluq, sosial müdafiə məsələləri ilə bağlı fəaliyyətlərinə dövlət nəzarətinin həyata keçirilməsi və digər səlahiyyətlərin yerinə yetirilməsi zamanı çoxsaylı sui-istifadə hallarına yol verməsinə dair faktlar Dövlət Təhlükəsizliyi Xidmətində araşdırılmışdır. Yeni Sabah.az-ın Dövlət Təhlükəsizliyi Xidmətinin saytına istinadən məlumatına görə toplanılmış materiallar əsasında başlanılmış cinayət işi üzrə Səlim Müslümovun xidməti vəzifələrinin icrası ilə əlaqədar özü üçün qanunsuz üstünlüklər əldə etmə məqsədi ilə qulluq səlahiyyətlərindən tamah niyyəti ilə qulluq mənafeyinə qəsdən zidd olaraq istifadə edib. Dövlətin qanunla qorunan mənafelərinə ağır nəticələrə səbəb olan zərər vurmasına, habelə onun tərəfindən tabiçiliyində işləyən vəzifəli şəxslərdən vasitəçi kimi istifadə etməklə müxtəlif rayonlarda əlillər üçün fərdi yaşayış və internet evlərinin tikinti təmirinin aparılması işlərini yerinə yetirən fiziki və hüquqi şəxslərə ayrılmış pul vəsaitlərinin bir hissəsinin tələb edilərək alınmasına əsaslı şübhələr müəyyən edilmişdir. Həmçinin Səlim Müslümovun Nazirliyin Dövlət Əmək Müfəttişliyi Xidməti tərəfindən ölkə ərazisində istehsal, sosial məişət və iaşə təyinatlı obyektlərin inşası
olunması və yenidən qurulması zamanı əməyin mühafizəsi tələblərinə əməl olunması, onların istismara buraxılmasına razılığın verilməsi, əməyin mühafizəsi tələblərinə uyğunluğu ilə bağlı müəssisələrdə aparılmış yoxlamaların nəticələrinə görə müxtəlif vaxtlarda külli miqdarda pul vəsaitləri qismində təkrar rüşvət alınmasına dair məlumatlar əldə olunmuşdur. Eyni zamanda Daxili Dövlət Şöbəsi tərəfindən ərazi strukturlarında aparılmış yoxlamaların nəticələri ilə bağlı onun həmin nazirliyin müxtəlif ərazi şöbələrinin rəhbərlərinin hər birindən 10.000-dən 30.000 manatadək külli miqdarda təkrar rüşvət almasına əsaslı şübhələr müəyyən edilmişdir. Səlim Müslümov Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 308.2-ci ağır nəticələrə səbəb olan vəzifə səlahiyyətlərindən sui-istifadə 311.3.2-ci və 311.3.3-cü maddələri təkrar külli miqdarda rüşvət alma ilə təqsirləndirilən şəxs qismində məsuliyyətə cəlb olunaraq barəsində məhkəmənin qərarı ilə həbs qətimkan tədbiri seçilmişdir. Hazırda istintaq əməliyyat tədbirləri davam etdirilir. Bu 4 gün ərzində təhsil müəssisələrində kütləvi halda yoluxma qeydə alınmayıb. Məktəblərdə epidemioloji vəziyyət stabil olaraq qalır. Axar Nüqtas xəbər verir ki, bu barədə Təhsil Nazirliyinin Ümumi Təhsilin Təşkili və İdarə Olunması Şöbəsinin müdiri Rəşad Tağıyev Təhsil Nazirliyinin canlı yayımı zamanı danışıb. Hələ ki, məktəblərin və ya siniflərin bağlanması ilə bağlı bir fakt yoxdur, deyə o bildirib. Rusiya lideri Vladimir Putin Azərbaycanın ərazi bütövlüyünü xüsusi vurğulayıb. Hətta bunu 2-ci Qarabağ münaqişəsi Azərbaycanın qurtuluş savaşı dövründə də bir neçə dəfə ifadə edib. Yeni Sabah Nöqtaz xəbər verir ki, bu sözləri Axar Nöqtazı açıqlamasında tarix elmləri doktoru, İstanbul Universitetinin professoru Mehmet Pirincək deyib. Onun sözlərinə görə sülh məramları Azərbaycanın ərazi bütövlüyünü qəbul etsələr də situasiyaya fərqli yanaşa bilərlər. Bu baxımdan biraz fərqli yanaşmalarla qarşılaşa bilərik. Əlbəttə, bölgə 30 ildir işğal altındadır, 30 il ərzində formalaşmış vərdişləri görə bilərik. Sülhməramlı kontingenti bir müddətdən sonra bu vərdişləri dəyişdirəcək, dəyişdirmək məcburiyyətindədir. Bu baxımdan Türkiyə və Rusiyanın ortaq şəkildə çalışması Rus barış gücünün bəzi yanlış hərəkətlərindən vaz keçməsinə yardımcı olacaq. Professor bildirib ki, Rusiya sülhməramlarının Ermənistanı tamamən qərb ölkələrinin qucağına itələməmək üçün bəzi ermənilərin lehinə olan hərəkətlərlə onları qazanmaq istədiyini də müşahidə edirik. Lakin bütün bunlar nəticə verməyəcək və heç doğru deyil. Türkiyə-Rusiya birgə monitoring mərkəzi mütləq şəkildə oradakı səhvlərin düzəldilməsinə səbəb olacaq. Qeyd edək ki, son günlər sosial medianın Azərbaycan segmentində Rusiya sülhməramlarının Qarabağ ərazisi ilə bağlı səhv toponimlərindən istifadə etməsi, eləcə də Azərbaycandan Kəlbəcərə gedən tırların ermənilər tərəfi bloklanmasının qarşısını almamaları gündəmə gəlmişdi. Publika Nöqtaz Rusiyanın tanınmış hərbi eksperti Igor Karatchenko'nun Axar Nöqtaza müsahibəsini təqdim edir. Azərbaycanın Qazax rayonunun işğal olunmuş Aşağı Əskipara kəndi yaxınlığında yerləşən erməni silahlı qüvvələrinin quldur dəstələri ateşkəs rejimini pozdu. Ermənistan bu cür təxribatlarla nəyə nail olmağa çalışır? Təxribatlar törətməyə davam edən bu qüvvələrin məqsədi mövcud status-kvonu dəyişdirmək, Rusiya, Azərbaycan və Ermənistan liderlərinin üçtərəfli razılaşmasını pozmaqdır. Təxribatların əsası bundan ibarətdir. Bütün bu təxribatların bilavasitə Azərbaycan ərazisində baş verdiyini nəzərə alsaq, rəsmi Bakı buna necə reaksiya verə bilər? Azərbaycan hələ ki təmkin nümayiş etdirir və bütün razılaşmalara əməl edir. Bakı üzərinə götürdüyü öhdəliklərə sadiqliyini göstərir. Eyni zamanda belə insidentlər təkrar olunarsa, Bakı qətiyyətlə cavab verəcək. Bu terrorçu qruplar Azərbaycanın Qarabağ bölgəsində yeni təxribatlar törədərsə, Rusiya ilə Azərbaycanın birgə sərt reaksiyasını bu silahlı birləşmələrə ikiqat zərbənin vurulmasına görə bilərik. Qarabağdakı monitoring mərkəzinin yaradılmasını necə qiymətləndirirsiniz? Mərkəz regiona nə verəcək? Rusiya ilə Türkiyə zabitlərinin çalışdığı birgə monitoring mərkəzi real nəzarət elementidir. Bu yaxınlarda açılan mərkəzin fəaliyyəti erməni tərəfinə daha miqyaslı təxribatlar həyata keçirməyə imkan verməyəcək. Çünki bu mərkəzin ən mühüm funksiyalarından biri Azərbaycanın Qarabağ bölgəsindəki vəziyyətə nəzarət etməkdir. Bu, Ermənistanın öz üzərinə götürdüyü öhdəliklərə əməl etməyinə nəzarəti həyata keçirmək üçün vacib elementdir. Ermənistanın 2-ci və 3-cü prezidentləri Robert Koçoryan və Sesar Kişan ölkənin müxalifət qüvvələrinin liderləri ilə görüşlər keçiriblər. Onların hədəfi nədir? Burada hər şey aydındır. Qarabağ klanı hakimiyyətə qayıtmaq niyyətindədir.
və hazırda qüvvələrini birləşdirməyə başlayıb. Fikrimcə, Ermənistanda hakimiyyətin zorla ələ keçirilməsi və Paşinyanın güc yolu ilə devrilməsi mümkün deyil. Qarabağ klanı buna gedərsə, uğursuzluqla qarşılanacaq. Daha legitim üsullar var. Onlardan biri növbədən kənar parlament seçkilərinin keçirilməsidir. Amma erməni müxalifət qüvvələri buna da getməyə cəsarət etməyəcək və anlayacaqlar ki, şansları olmayacaq. Hazırda erməni müxalifətinin hakimiyyətə necə gələ biləcəyi ilə bağlı müzakirələr gedir. Bundan başqa Koçaryan Rusiyaya səfər etmək niyyətindədir. Belə çıxır ki, o Moskvada dəstək axtaracaq. Bədbəxt hadisələr bir daha onu göstərir ki, mənfur düşmən işğaldan sonra nəinki bütün binalarımızı, bütün tarixi abidələrimizi dağıdıb, eyni zamanda hər tərəfi minalayıb. Axar Nöqtaz xəbər verir ki, bunu Prezident İlham Əliyev fevralın 4-də Vüqar Süleymanov Azərbaycan Respublikasının Mina Təmizləmə Agentliyinin İdarə Heyətinin sədrin vəzifəsinə təyin olunması ilə əlaqədar video formatda qəbul edərkən deyib. Təkcə təmas xəttinə yaxın olan əraziləri yox, şəhərləri, yolları, önəmli strateji yüksəklikləri minalayıb və bizdə mina sahələrinin xəritələri yoxdur. Ona görə bizim istihlakçılarımızın üzərinə çox böyük bir vəzifə düşür. Onlar bu vəzifəni elə icra etməlidirlər ki, azad olunmuş torpaqları tamamilə minalardan təmizləyə bilsinlər, deyə Prezident bildirib. Prezident İlham Əliyevin ASTV-yə verdiyi müsahibədə tənqid etdiyi məmurların fəaliyyəti yenidən diqqət mərkəzinə çevrilib. Hazırda mətbuat və cəmiyyət həmin şəxslərin personasına təftiş edir, qaranlıq məqamları üzə çıxarmağa çalışır. Sözsüz ki, bu sırada həmin məmurların sahib olduqları mülklərlə bağlı xəbərlər çoxluq təşkil edir. Pravda Nöqtazın verdiyi xəbərə görə son günlər iki yüksək rütbəli məmurun, Fövqəladə Hallar Naziri Kəmaləddin Heydərovun və Azərsu Açıq Səhmdar Cəmiyyətinin sədri Qorxmaz Hüseynovun sahib olduqları villaların görüntülərinin mətbuata yol tapması ölkə gündəminin bir nömrəli hadisəsinə çevrilib. Qiyməti bir neçə milyon dollara ölçülən həmin mülklərin yayılan görüntüləri cəmiyyətdə şok effekti yaradıb. Hazırda insanları ən çox düşündürən sual bu villaların hansı vəsaitlə tikilməsidir. Çünki Azərbaycanda analoqu olmayan həmin mülklər küllü miqdarda korrupsiya faktından xəbər verir. Diqqət çəkən ən önəmli məqam isə həm Fövqəl Nazirin, həm də Azərsu rəhbərinin bu iddiaları sükutla qarşılamasıdır. Maraqlıdır ki, digər məmur həmkarlarından fərqli olaraq onlar susmağa üstünlük veriblər. Halbuki analoji hadisələr əvvəllər baş verərsə, məmurlar ciddi cəhdlə bu faktları təqzib edərdilər. Sözü gedən mülklərin onlara aid olmadığını bildirərdilər. Üstəlik mətbuata peşəkarlıq dərsi də keçərdilər. Bu dəfə isə quyudan səs gəlmədi. Görünür dibi çox dərindir. Müşahidəçilər oliqarx məmurların bu dəfəki sükutunun səbəbsiz olmadığı qənaətindədirlər. Rəyini öyrəndiyimiz ekspertlərdən birinin fikrincə, ortada təqzib edilməz faktlar olduğu üçün inkarçılıq mövqeyi tutmağa lüzum yoxdur. Bunun nəticəsinin daha ağır olacağını həmin şəxslərdə başa düşürlər. Buna görə də sakitcə oturub barələrində hansı qərarın veriləcəyi gözləyirlər. Onlar qərarlara təsir etmə imkanlarını çoxdan itiriblər. Məlumatlı şəxsin sözlərinə görə sözü gedən villaların çəkilişi peşəkar səviyyədə aparılıb, drondan istifadə olunub. Bu isə həmin məmurların toxunulmaz olmadığını göstərir. Mənbə məmurlar arasında kompromat savaşının bundan sonra daha da güclənəcəyini bildirib. Onun sözlərinə görə gündəmdən düşməyin ən yaxşı yolu taxtaya yeni hədəf çıxartmaqdır.